aktrisa Oksana Rəsulova ilə rəsmi nikaha girdiyini elan edən aparıcı Şəhriyar Əbilov hesab edir ki, qadın və kişinin fərqli xüsusiyyətləri ailəni möhkəmləndirir. 4 ildir evli olduqlarını açıqladıqdan sonra ölkə gündəmini dəyişən məşhurların sosial şəbəkədə hər postu daha çox diqqət mərkəzindədir. Həyat yoldaşı Oksana ilə yeni foto paylaşan aparıcı Əbu Turxana aid olan stat qeyd edib. Ailəni dayanıqlı edən qadın ilə kişi arasındakı eyniyyət yox, fərqdir. Məhəbbət özü də bu fərqin sayəsində mümkün olur.